Microsoft Teams Activity bölməsi. Activity bölməsində sistemdə baş vermiş dəyişikliklər, istifadəçi fəaliyyətləri, qeyd olunmalar, tapşırıqlar və postlarla bağlı bildirişlər yerləşir. Bu bölmədə olan bildirişləri 3 nöqtə formasında olan düymədən istifadə etməklə oxunmuşlar, qeyd olunmalar, cavablar, reaksiyalar, buraxılmış zənglər, səs mesajlarına ayrı-ayrı qruplar formasında baxmaq olar. Bu axtardığınız bildirişləri qısa müddət ərzində tapmağınıza kömək edəcək. Hər bir bildirişin qarşısında verilmiş 3 nöqtəyə basmaqla o bildirişin oxunub-oxunmadığı ilə bağlı dəyişiklik etmək olar. Qeyd edək ki, sistemdə açmadığınız bildirişlər tünd qara rəngdə olduğu üçün açıb tanış olduğunuz bildirişlərdən fərqlənir. Microsoft Teams chat bölməsi. Microsoft Teams proqramı komanda üzvləri arasında ünsiyyət qurmaq, müzakirələr aparmaq üçün nəzərdə tutulmuş chat funksiyası ilə təmin olunmuşdu. Chat bölməsinə daxil olmaq üçün Teams proqramının əsas pəncərəsində sol tərəfdə verilmiş menyulardan chat əmri seçilir. Bu zaman sizin indiyə qədər ünsiyyət qurduğunuz şəxsləri və qrupları göstərən pəncərə açılır. Həmin şəxslərin adının qarşısındakı rəngli dairə göstərilən şəxsin sistemdə olub-olmaması ilə bağlı vəziyyəti göstərir. Chat funksiyası mətn yazmaqla yanaşı bir çox funksiyanı özündə əks etdirir. Ekranın aşağı hissəsində məktub yazmaq üçün nəzərdə tutduğumuz menyuya baxaq. Burada yazı yazmaqla yanaşı formatlandırma alətləri, məktubun əhəmiyyət dərəcəsini dəyişmək üçün seçimlər, fayl, emoji və giflər, stiker əlavə etmək üçün düymələr, təqvimə keçid, canlı görüşə başlamaq kimi bir çox funksiya verilmişdi. Proqramda bu funksiyaların təqdim edilməsi ünsiyyət prosesinin effektivliyini artırmaq üçün nəzərdə tutulmuşdur. Proqramın kontaktlar hissəsində seçilmişlər yazısının qarşısında 3 nöqtəyə sıxmaqla onu bu qrupa salmaq olar. Bunun üçün əvvəlcə 3 nöqtə formalı düymə seçilir, daha sonra Add a contact to this group əmri seçilir. Daha sonra qrupa daxil etmək istədiyiniz şəxsin adını və soyadını daxil edib Add düyməsinə sıxırsınız. Bu qrupda olan hər hansısa bir şəxsi də həmçinin eyni formada 3 nöqtə düyməsinə sıxmaqla qrupdan çıxarmaq və ya aktiv olanda bildiriş gəlməsini təmin etmək olar. Chat hissəsində verilmiş hər bir müzakirənin qarşısındakı 3 nöqtəni seçdikdə həmin müzakirə ilə bağlı seçimlər menyusu açılır. Bu seçimlərdə verilmiş chat yazışmasını oxunmamış kimi qeyd etmək, chat bölməsinin yuxarı hissəsinə daimi yerləşdirmək, seçilmiş kontaktlara əlavə etmək, səssiz rejimə almaq, gizlətmək, aktiv olanda bildiriş almaq və seçilmiş şəxslə bağlı tətbiq etmələri tənzimləmək imkanları mövcuddur. Chat bölməsində təqdim olunmuş fayl hissəsindən istifadə etməklə həmin şəxslə yazışmalara əlavə olunmuş faylları nəzərdən keçirmək olar. Bu bölmədə verilmiş organization hissəsindən istifadə etməklə chatda iştirak edən şəxslər haqqında məlumatları və komandadakı rollarını nəzərdən keçirmək mümkündür. Chat bölməsində verilmiş activity hissəsindən istifadə etməklə ünsiyyətdə olduğunuz şəxsin ortaq qruplardakı son fəaliyyətlərinə nəzər sala bilərsiniz. Chat bölməsində menyular sətrində verilmiş üstəgəl işarəsindən istifadə edib, bu sətirdə olmayan digər tətbiq etmələri menyu sətrinə daxil edə bilərik. İşarəyə alınan sətirdə video zəng düymələrini görürsünüz. Bu düymələrdən uyğun olanını seçməklə, seçdiyiniz şəxslə video və ya səs zəng edə bilər, istifadə etdiyiniz qurğunun ekran görüntüsünü paylaşa bilərsiniz. Video zəng zamanı ekrana zəng ilə bağlı idarə etmə düymələrini özündə saxlayan pəncərə çıxır. Bu pəncərədə verilmiş düymələrdən istifadə edib mikrofonu və kameranı idarə etmək, ekran paylaşımına və chat hissəsinə keçid etmək mümkündür. Paneldə ilk verilmiş rəqəmlər zəngin davam etdiyi müddəti göstərir. Sonda qırmızı rəngli telefon işarəsi ilə zəngi sona çatdırmaq olar. Zənglərə aid düymələr panelində verilmiş ekran paylaşma düyməsi vasitəsilə chatda olduğunuz şəxslərlə ekranda nümayiş olunan açıq pəncərələrinizi paylaşa bilərsiniz. Əgər mövcud çata digər bir şəxsi əlavə etmək istəsəniz, sətrin sonunda verilmiş Add, yəni əlavə et düyməsinin üzərinə sıxmağınız və dəvət etmək istədiyiniz şəxsi qeyd etməyiniz kifayət edəcək. Kontaktlar sütununun aşağısında verilmiş Create a new contact group əmrini seçməklə yeni qrup yarada bilərsiniz.